Ekranlarımıza dikkat edək. Hal-hazırda bir foto göstereceğiz size. Bir şekil gelecek. 7 canlı ekranına göre bu kime ait olacak? Aa, Elnur Bey, bu kimdi? Bize danışın görək bu... Ne məsələdir? İkinci iş olarak harada işləyirsiniz? Danışa bilərik mi bu barədə? İcazə var mı? Valla, icazə deyəndə ki... Aslında birinci işiniz deyərsən budur. Yo, mənim elə sənətim oxumaqdır. Yəni, mən musiqiçiyəm. Sağ olsun devlet başçımız, cənab prezidentimiz və buna görə də mənə əməkdar adı, fəxri adı verildi və bu yaxınlarda da mayanın 10-unda bir daha təşəkkürümü bildirirəm cənab prezidentimizə. Mənə prezident mükafatı təqdim elədi. Orada nə gözəl, bilmirdik, təbrik edirik sizi. Çox sağ olun, minnətdaram. Ona görə təşəkkürümü bildirirəm. Davamlı axarlı olsun, uğurlarınız bol olsun. Biz hər zaman devletimizin yanındayıq, Ali Başkomandanımızın yanındayıq və gördüğünüz o şəkildə, o istəməzdim açıqlayayım. Yəni, buradan da bizim çox hörmətli Daxili İşlər Nazimimizi də salamlayıram, vilayət müəllimi də. Bu, o vaxtı bir Qarabağ futbolu üçün, futbol klubu üçün ilk dəfə olaraq Avroliqa qrupuna düşmüşdü. Və biz o Qarabağ klubunda orada flashmob hazırlamışdıq. Və mən onda mayor formasındaydım. Yəni, o vaxtdan qalan bir rəsimdir. Çox sağ olun. Həqiqətən, çox yaraşır. İndi isə o, necə deyim, bəzi saytlar götürüb yazıb ki, artıq Elnura mayor rütbəsi verilib və s. və ilaxir. Yəni, nə xoş mənə, buradan bütün polislərimiz də salamlayıram, çox sağ olsunlar, həmişə bizlərə hörmət edirlər. Bizim keşiyimizdə dururlar. Əgər mən müğənni olmasaydım, yəni, bu peşəni seçməsəydim, məmuriyyətlə sevə-sevə polis olardım devlətimə. Sevirsiniz o peşəni? Əlbəttə ki, devlətimə və vətənimə xidmət etmək. Nə gözəl. Hər işin başında insan onsuz da öz xidmətini yerinə yetirir. Biz burada öz müstəvimizdə, siz öz müstəvinizdə təbii ki,